Videonun sonunda kanala abunə olmağı və videonu bəyənməyi unutmayın. Azərbaycan Qida Təhlükəsizliyi Agentliyi insanların sıx toplaşmasının xəstəliyin yayılma intensivliyinə birbaşa təsirini nəzərə alaraq, ictimai yaşayış müəssisələrində bir sıra qaydalara əməl etməli olduqları qaydalarla bağlı növbəti dəfə açıqlama yayıb. Xəbər Bizdə TV Azərbaycan Qida Təhlükəsizliyi Agentliyinə istinadən qaydaları təqdim edir. Hər bir şəxs ictimai yaşayış müəssisələrinə daxil olarkən pandemiya şəraitinin tələblərinə mütləq əməl etməli, eyni zamanda həmin müəssisədə bu qaydalara əməl olunması üçün ictimai nəzarətin təmin olunmasında iştirak etməlidir. İctimai yaşayış müəssisələrinə müştəri qəbulu 2 dəfə azaldılmalı və adam başına müəyyən edilən sahə 2 qat artırılmalıdır. Qida qəbulu zallarında, otaqlarda və açıq məkanlarda masalar arası məsafə 2 metr, masalar arxasındakı oturacaqlar arasındakı məsafə isə 1 metrdən az olmamalıdır. Bu cür məkanlarda mütəmadi dezinfeksiya işləri aparılmalı, hər bir masada dezinfeksiya edici məhlulların yerləşdirilməsi təmin olunmalıdır. Qida qəbulu zallarında, otaqlarda və açıq məkanlarda sərinçəklərdən istifadə olunmalı, təmizlik dezinfeksiya işləri iş saatı ərzində əsasən işlək sahələrdə həyata keçirilməlidir. Müəssisə təmizlik vasitələri, dezinfeksiya edici maddələrlə, axar isti və soyuq su təchizatı ilə daim olaraq təmin edilməlidir. Sanitar məişət otaqlarının işlək və təmiz vəziyyətdə saxlanması şərtdir. İşçi heyət hər zaman şəxsi gigiyena qaydalarına ciddi riayət etməlidir. Həmçinin onların dəyişəkli, təmiz iş geyimi olmalıdır. Gün ərzində bir çox insanla təmasda olduqlarından qoruyucu vasitələrlə və dezinfeksiya edici məhlulla təmin olunmalıdırlar. Məhsulların mətbəxdə istifadə olunan əşyə və avadanlıqların istifadədən əvvəl təmizliyinə diqqət edilməlidir. Yeməklər hazırlanarkən termiki emala düzgün əməl olunmalıdır. Qeyd edək ki, gələn həftədən etibarən restoran və kafelərin fəaliyyətinə icazə veriləcəyi ehtimal edilir.